Bu dəfə maskalar açılacaq. Gördüklərinin sehrinə aldanma. Gerçək maskanı geyinmək zamanıdır. Çünki əsl maskarad bundan sonra başlayacaq. Maşın. Maskarad. Dost düşmənə çevriləcək. Dəqə qardaş qardaşa 200 manatı qıymır. 50 minlik söhbət gedir ortada. Heç birinə nə dostam, nə qardaşam. Hazır yemlər var. Yemi heyvanlar yeyirlər, insanlar yox. Glazok show da gedir də burada. Burada maskalar kimdəsə cırılacaq, kimdəsə süzüləcək, kimdəsə çıxarılacaq. Uşaq, qarışdırma ara. Ayıb olsun sənə. Mənə deyirsən. Xalqın qarşısında maska taxaraq nələrsə eləyə bilmərəm. Əsəblər tarıma çəkiləcək. Heç ciddi insan deyilsiz, bunu bilin. Heç. Mən səhv salmaca, biz o tayfadan deyilik. Şovunu göstərməlisən. Burada artıq səmimilik rol oynamır. Özünü yaxşı aparandan varam. Həyatsızların da həmişə mən qənimiyəm. Ölkənin ən danışılan, ən səsküy yaradan reality şousu Maşın yenidən ekranlarda. Maşın şou, fikrinlə düşün, daşın yol. Maşın şou, ayaq qalır, gedir, başın yol. Maşın şou, əlimə yaxınlaşıb rol. Maşın şou, maşın şou, maşın şou, maşın şou, şou, şou. Maraqlı bir şeydir, burada başqa bir maskarad. Əslində qalsa insanlar maska giyinib gəlirlər tədbirə, hansısa bir məkana, hansısa bir eventə. Burada əksinə insanlar öz simalarını gəlirlər, maskaları sonradan giyinirlər. Şuarımız belədir, maskarad elə bundan sonra başlayacaq. Mənim üçün vacib olan bu şounun marağıdır, öz-özlüyündə. Maskarad bundan sonra başlayın. Bu qalmaqal şousu deyir, hamı deyir, bu qalmaqal yox deyir burada. Burada strateji addımlardan ibarət olan bir strateji oyun deyir bu. Bu hamısı maskaraddır, göz yaşlarında maskarad. Mənə elə gəlir ki, bu çox maraqlı bir heyətdir. Planlarım yox, inan plansız gəldim. Mənim üçün əsas maşındır. 18 seçilən məşhur bu dəfə avtomobil üzərində mübarizəyə başladı. Öncədən vədlər verən kim? Maskalar nə qədər zırılsa da, bizim aramızda bu 18 yarışması ilə heç bir problem olmayacaq. Yalanla, doğru ilə udmalısan maşını, şovdur bu. Real həyata namunumu düzgün qatmaq olmaz. Dəymə mənə, dəyməyim sənə. Hədə qorxu gələn kim? Nasim, qarışdırma lanı. Kifayət qədər qışqırma. Məni çıxartma dostum. Mənim üstümə qışqırma. Mən onunla danışıram. Əvvəla yaşda da kiçiksən məndə. Sənətdə də kiçiksən. Sən yaşına görə hərəkət eləmirsən. Başa düşdün? Mənim üstümə qışqırma. Qruplar toplandı, qərarlar verildi. Çoxdan qrup qurdu, sənin xəbərin yox. O qruplaşmaya doğrudan da ağılsız insanlar daxil olur və şahmatda piyada kimi tərk eləyir. Mən keçən dəfə də heç bir qruplaşmada yox idim. İnanıram ki, bu dəfə də qruplaşmada olmaram. Mən də sənin kartlarını açacağım. Hə, açarsan. Mənim bağlı kartım yoxdur, mən premoy oynayıram. Yəni, sizi kimi 50 dənə patfoq oynayıram. Yox, sizi kimi demə, hə, onu deməkdir, ayıb olar ya. Mən istəyəcəm, bir dəqiqənin içində nə inəyərəm? Mənim xarakterimi heç kim dəyişə bilməz. İlk günlərdən ortaya qurbanlar atıb, bir-bir yola saldılar. Nazimin təklifə 2 dəfə qurban verdiniz. Bilə-bilə. Bir dəqiqə qulaq asın. Bəli, qurban vermişik. Ümumiyyətcə, haqsızlığa mən heç vaxt gözə bilmirəm. Biraz diqqətli olmaq lazımdır. Biraz yox, çox diqqətli olmaq lazımdır. Kərim Abbasov üçün maşın əldən getdik. Vidalaşa bilərsiniz dostlarınızla. Yadda qalan açıqlamalar və üstü toz basmış şou savaşları. Mikrofonu verməyib mənə Maya Zubnaya şotka deyib ağzına aldığı kəlməni indi insan ürək bulandırıb məni çıxartdırmaq istəyir. Mənə dəstək olan insanlar üzr istəyirəm. Mən sizinlə danışmıram. Kərim, 12 mən sizinlə danışmıram. Mənə dəstək olan olan bir olay baş verdi. Məla ATV kanalında bir balaca anlaşılmamazlıq oldu. Mənə qarşı bir də hörmətsizlik oldu. Ona görə də
Dedim ki, inşallah hacansa görüşərik. Bəs görəsən avtomobilə kim sahib olacaq? Ən yaxşı taktika və dözümə sahib məşhur kim olacaq? Bu şov həqiqətən də çox fərqlidir, digərlərindən çox fərqlənir. İlk gündən mübarizə çox qızğın şəkildə keçir və bu bizi yalnız-yalnız sevindirir. Aləmi qatanda fikirləşmə, düz yol qazan qaynayıb başınıza gələcək. Mənə bunun ağlının sonunu söylə. Məni satan oğlan qalmayacaq burada. Məsə deyirəm ki, düzgün danış. Səbirli olsanız, mən də danışardım. Mən də əlimi çəkirəm. Vəssalam. İndiyə nə qədər olan maşınlardan tam fərqlənir. Tam. Bütün bunların cavabı hər axşam saat 22:00-da ATV kanalında Murad Dadaşovun təqdimatında Maşın Şouda olacaq.